Bu gün əmmamə və ya baş geyimi artıq əməlsiz alimlərin, İslam alimlərinin geyiminə çevrilmişdir. Onlar bunu özlərini adi insanlardan, kütlədən fərqləndirmək üçün bir vasitə kimi istifadə edirlər. Bu, onların Allah Rəsulunun nümayəndələri olduqlarını göstərmək və cəmiyyətdə xüsusi bir status qazanmaq üçün bir yol kimi qəbul edilir. Onlar bunu münafiqcəsinə edir. Peyğəmbərə iftira atır. Zamanın imamını tərk edirlər və Muhammed Peyğəmbərin də sallallahu əleyhi və ali haqlı olaraq təsvir etdiyi kimi axirət zaman alimləri səmanın altındakı ən şərli məxluqlar olurlar. الرجيم. بسم الله الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد الإمام المهدينا وسلم تسليما. السلام عليكم ورحمة الله وبركاته. My dear brother Mahmoud. وعليكم السلام ورحمة الله وبركاته. And thank you for joining me. It's a great honor for me. The honor is all mine. Pek kanalında və sosial media platformalarımızda bir çox insan bu qara papaqlar haqqında sual verirdi. Qara papağın ardındakı səbəb nədir? Niyə hamımız bu qara papaqları taxırıq? The black hat. Why do we all wear these black hats? So, covering one's head or Baş örtmək, baş geyimi, papaq və ya kep taxmaq uzun zamandır dinlə əlaqələndirilir. associated with religion. In Judaism, Yahudilikdə bildiyiniz kimi ibadət edən yahudilər başlarını örtürlər. practicing Jews, they cover their head, especially when Xüsusilə də dua edərkən. Some cover their head most of the time with Amma bəzi yahudilər əksər vaxt başlarını yarmülkə və ya kipə ilə örtürlər. Reasoning for Bunun səbəbi isə başlarının üzərində onlardan daha böyük bir qüvvənin olduğunu xatırlamaq something greater than themselves that is və above daim their Allah heads. qorxusunu düşünməkdir. They have the fear of God on their minds or on top of their heads, right? And Bu həm də it's təvazökarlığın also a işarəsidir, sign of elə deyilmi? humility, right? And being humble. The same thing with Eyni təlimə İslamda da rast gəlirik. Taking place in Islam. It skips over Xristianlıqda isə bu ənənə yoxdur. Baxmayaraq ki, İsa və onun həvariləri başlarını xüsusi bir örtük ilə örtərdilər. Their heads with a particular headdress, and you can Bunu see bir çox sənət əsərlərində place in many və İsa ilə həvarilərin təsvirlərində görə bilərsiniz. Disciples and Jesus and the disciples were İsa və həvarilər Yahudi idilər. The Jews were O zaman Yahudilərin etdiyi təlimlər və geyim tərzi İsa və həvarilərin geyim tərzi ilə eyni idi. And his companions dressed. Paul, however, he Amma wanted Pavel to bir make a bəyanat statement, vermək istəyirdi. So he Belə ki, o kişilərə baş geyimi geyinməyi qadağan etdi. headdresses and Qadınlara isə baş örtüyü taxmağı vacib etdi. Females wear headdresses, so he kind of Beləliklə o Yahudi ənənəsini tamamilə dəyişərək from being kişilərin baş və saçlarını örtməkdən qadınların baş və saçlarını örtməsinə keçidi təmin etdi. Women covered their head and their hair. O dedi ki, qadın bunu etməsə, Allah onun dualarını qəbul etməz. The prayers of the woman unless she did otherwise. And in Islam, İslamda isə Yahudilikdə kişilərin başlarını örtməsi ilə bağlı mövcud olan ənənənin davam etdiyini görürük. Men covering their hair continued on, and we find that the Prophet Muhammad sallallahu Muhammed peyğəmbərin sallallahu əleyhi və ali hair başını örtməsi ilə bağlı məlumatlara rast gəlirik. Islam İslama tabe olan ərəblər də başlarını örtərdilər. They used to wear a Onlar müəyyən bir növ baş örtüsü taxırdılar ki, buna əmmamə deyilirdi. People are familiar Bu gün də əksər insanlar bunu bilirlər. very day. Çünki Orta Şərqdə bir çox ərəblər bunu gündəlik geyimlərinin bir hissəsi kimi taxmağa davam edirlər. Their normal daily attire. The Prophet Muhammad sallallahu Muhammed peyğəmbər sallallahu əleyhi və ali rəvayətlərdən birində buyurur ki, əmmamə ərəblərin tacıdır. Onlar onu tərk edəndə şərəf və ləyaqətlərini də tərk edərlər. Honor or their dignity. And so he Beləliklə o associated əmmaməni ərəb xalqının şərəfi ilə əlaqələndirirdi. Honor of the Arab and O deyirdi ki, əgər şərəfinizi itirmək istəmirsinizsə, əmmamə taxın. Ərəblər nə vaxt əmmamələrini tərk etsələr, onunla birlikdə gələn şərəfi və ləyaqəti də itirərdilər. Honor and dignity that Bununla belə o, əmmamə taxmağı vacib etmədi. Bu məcburi deyildi. Lakin bir insanın baş geyimi geyinməsi açıq şəkildə tövsiyə edilirdi. Bu gün əmmamə və ya baş geyimi artıq əməlsiz alimlərin, İslam alimlərinin geyiminə çevrilmişdir. Onlar bunu özlərini adi insanlardan, kütlədən fərqləndirmək üçün bir vasitə kimi istifadə edirlər. Bu, onların Allah Rəsulunun nümayəndələri olduqlarını göstərmək və cəmiyyətdə xüsusi bir status qazanmaq üçün bir yol kimi qəbul edilir. Onlar bunu münafiqcəsinə edir. Peyğəmbərə iftira atır, zamanın imamını tərk edirlər və Muhammed Peyğəmbərin də sallallahu əleyhi və alih haqlı olaraq təsvir etdiyi kimi axirət zaman alimləri səmanın altındakı ən şərli məxluqlar olurlar. İndi isə bu geyim alimlərlə əlaqələndirildiyi üçün biz bu cür geyimlərdən istifadə etməməyi üstün tuturuq. Biz əmmamə taxmağı xoşlamırıq. Çünki insanlar bizi onlarla qarışdırar. Bizimlə onların fərqini anlamaya bilərlər. Buna görə də bu bir öhdəlik olmasa da, mən qara papağı öz tacım kimi qəbul edirəm. Mən bu baş geyimini taxıram və bunu qürurla edirəm. Çünki bu papaq işləyən insanların simvoludur. Bu papaq ilk olaraq işləyən insanın bütün gün çöldə işləyərkən az maaşla ailəsini dolandırmaq üçün soyuqdan qorunması məqsədi ilə icad edilmişdir. Və dünyanın hər yerində insanlar bunu geyinməyə başladılar və bu kasıb insanın, işləyən sinifin simvoluna çevrildi. Məhz buna görə biz o insanların, kasıb insanların və işləyən insanların nümayəndəsi kimi çıxış edirik. Platformalara çıxıb özümüzü insanlardan üstün göstərmək üçün deyil. Biz bu papağı bir simvol, bir baş geyimi, Allahın bizdən üstün olduğunu xatırlatmaq və bizi təvazökar edib xalqın bir parçası kimi göstərmək üçün qəbul edirik. Subhanallah, bu çox gözəl bir mənadır. Elə bil ki, bu bizi o alimlərdən uzaq tutmağın bir bəyanıdır. Bu sanki əvvəlki çıxışınızda da dediyiniz kimi sizin kasıbların qılıncı olmağınızın təsdiqidir. It's like a fulfillment to what you said before in the speech, that you're the sword of the poor. Allah səni qorusun Mahmud. Bu cavab üçün çox təşəkkür edirəm. Təşəkkürlər.